Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Bugün Sədadan sonra da dost mərkəzlərinin fəaliyyətindən söz açacağıq. Bu mərkəzlərdə vətəndaşlara rahatlıq, şəffaflıq prinsipləri əsasında xidmətlər göstərilir və bu təcrübədən artıq digər ölkələrdə yararlanmaq istəyirlər. Dövlət başçısının da söylədiyi kimi, burada göstərilən xidmətlər sosial təminat sahəsində böyük bir yenilikdir. Və dost mərkəzlərinin fəaliyyətə başlaması ölkədə sosial sahədə görülən işlərin, aparılan islahatların əyani təzahürüdür. Sevindirici haldır ki, 30-dan çox mərkəzin fəaliyyətə başlaması nəzərdə tutulur. Daha hansı yeniliklər var? Dost agentliyinin məlumatların idarə edilməsi və təhlili departamentinin direktoru Şahin Zülfüqarovla söhbətimizdən biləcəyik. Xoş gəlmişsiniz Şahin Məhəm. Xoş gününüz olsun. Şahin Məhəm, qeyd elədik ki, 30-dan çox mərkəzin açılması planlaşdırılır. 31 mərkəzin açılması planlaşdırılır. Bəli, bununla bağlı danışardıq. Hal-hazırda bilirsiniz ki, bu yaxınlarda 3 saylı dost mərkəzi vətəndaşların istifadəsinə verildi. Möhtərəm prezidentimiz açılış mərasimində keçirdi və daha 3 Bakının 3 rayonu, Nizami Suraxanı Sabunçu rayonunun vətəndaşları dost xidmətlərindən istifadə etmək imkanları əldə etdilər. Bu artıq üçüncü mərkəz idi. Bundan əvvəl deməli Yasamalda bir saylı mərkəz, Yasamal və Sabah rayonlarına xidmət göstərən bir saylı mərkəzimiz fəaliyyət göstərirdi. İki saylı mərkəzimiz Xəzər və Pirallahı rayonların vətəndaşlarına xidmət göstərirdi. Bu artıq üçüncü mərkəzimiz oldu. Və bu axırıncı, təbii Bakıda bir neçə mərkəzlərin açılması nəzərdə tutulur ümumilikdə. Dostun inkişaf proqramına, strateji inkişaf proqramına əsasən belə mərkəzlərin sayı 31 olacaq. Bakını və regionları, Azərbaycanın bütün regionlarını əhatə eləyəcək bu dost mərkəzləri və vətəndaşlara bir pəncərə prinsipi əsasında sosial müdafiə sahəsində əmək münasibətləri, pensiya, müavinətlər və ümumilikdə sosial sahədə bütün xidmətlərdən bəhrələnməyə imkan yaradacaq. Bu ilk növbədə insanlara rahatlıq, insanlara bu xidmətləri alarkən şəffaflıq təmin olması üçün. Bundan öncəki, deyək ki, vətəndaşların sürünməkçinin qarşısını almaq üçün ölkə başçısı tərəfindən yürüdülən bir təşəbbüsdür. Və Cənab Prezidentin qeyd etdiyi kimi, yəni dost mərkəzləri müasir Azərbaycanın siması kimi pozisioner olunur və biz də çalışırıq. Bu, bizə verilən böyük qiymətdir əslində. Biz çalışırıq ki, bu qiyməti bu doğruldaq öz fəaliyyətimizlə və bu işləri davam etdirək. Həqiqətən, siz doğru qeyd etdiniz ki, bütün görülən işlər vətəndaşlara yüksək xidmət göstərmək üçün, çünki bilirik ki, ölkə başçısının da siyasətinin əsas prinsipi vətəndaş amilidir. O, hər zaman vətəndaşlarımızı düşünərək müəyyən təşəbbüslər irəli sürüb və bilirik ki, dost agentliyində yeniliklər də çoxdur. Bayaq söhbətimizdə də siz qeyd etdiniz ki, dost agentliyi bugündən artıq saytı fəaliyyətə başlayıb. Bununla bağlı da ilk xəbəri biz verək. Bugündən artıq, deməli, dost agentliyinin saytı vətəndaşların istifadəsinə verildi. dost.gov.az saytından vətəndaşlarımız istifadə edə bilərlər. Burada geniş məlumat verilir. Dost xidmətləri haqqında 132 xidmət təqdim olunur hal-hazırda vətəndaşlara dost platformasında. Onlardan bir çox xidmətlər onlayn almaq mümkündür və gələcəkdə bu xidmətlərin onlayn platforma keçilən xidmətlərin sayı çoxalacaq. Vətəndaşlar bizim saytımız üzərindən də həmin xidmətləri almaq imkanları əldə edəcəklər. Eyni zamanda geniş məlumat alma imkanları var saytda. Orada xidmətlər haqqında geniş məlumatlar var, xidmətlərin standartları, həmin xidmətləri almaq üçün hansı şərtlər tələb olunur, hansı sənədlər tələb olunur, hansı formalar. Bir vətəndaşlar artıq hazırlıqlı şəkildə müraciət edəcəklər. Bəli, və vətəndaşlar eyni zamanda öz hüquqlarını biləcəklər ki, yəni konkret olaraq bu və ya digər xidməti almaq üçün hansı qaydalar, hansı standartlar mövcuddur. Bu, açıq aşkarda verilən bir məlumatdır.
Çünkü olacak. Bilirik ki, çox zaman müraciət edirlər, bilirlər ki, sənəd yetərsizliyi var. Bu zaman artıq sayt üzərindən, əgər hansı bir müraciətləri varsa, biləcəklər ki, hansı sənədləri üzərində götürməlidirlər. Vətəndaşlar qabaqcadan o siyahı ilə tanış ola bilərlər xidmətlərdə. Lazım olan sənədlərin siyahısı ilə tanış ola bilərlər. Onların təqdim etmə qaydaları ilə tanış ola bilərlər. Eyni zamanda irəlidə, gələcəkdə bizim bu sayt üzərindən deyək ki, digər xidmətlər, onlayn chat və digər xidmətlər vasitəsindən hal-hazırda bizim elektron xidmətlərimiz var, e-maillər var. Həmin e-maillər üzərindən vətəndaşlar müəyyən sualların, müraciətlərini verə bilərlər. Eyni zamanda çağrı mərkəzi 142 müraciət edərək həmin məlumatları da əldə edə bilərlər vətəndaşlar xidmətlərlə bağlı. Və bu gələcəkdə bu biraz da inkişaf etdiriləcək. Məlumatlılığın deyək ki, vətəndaşların məlumatlılığın səviyyəsini qaldırması üçün bu sahədə, eyni zamanda xidmətlərin keyfiyyətinin qaldırılması üçün, xidmətlərdə innovativliyin geniş tətbiq olunması üçün bu addımlar davam etdiriləcək. Bilirik ki, ölkə başçısı hər zaman sosial sahəyə xüsusi diqqət yetirib. Çünki qeyd etdik ki, əgər siyasətin tərkib hissəsində vətəndaş amili dayanırsa, bu zaman sosial sahə də təbii ki, üstünlük təşkil etməlidir. Və sosial sahədəki uğurumuz da məhz elə dost mərkəzlərinin inkişafı, yaradılması, şaxələndirilməsi ilə qeyd etmək olar. Və bilirik ki, artıq digər ölkələrdə bizim təcrübəmizdən yararlanmaq istəyirlər. Dost mərkəzlərində hansı təcrübələrdən yararlanmaq istəyirlər? Məsəl üçün, dost mərkəzi özündə hansı funksiyalar birləşdirir? Bu haqda da məlumat verək. İlk öncə onu deyim ki, bir pəncərə sistemi müxtəlif ölkələrdə mövcuddur. Amma ilk dəfə belə miqyasda, sosial sahədə bir pəncərənin tətbiq olunması Azərbaycanda həyata keçirilibdir, demək olar. Bəli. Və bütün sosial sahədə mövcud və dövlət tərəfindən vətəndaşlara təqdim olunan xidmətlərin bir platformadan təqdim edilməsi bu bizim belə deyək ki tətbiq etdiyimiz bizim yeniliyimizdir bu sahədə. Və bu təcrübə ilə də ilk növbədə bizim yaxın qonşularımız yaxından maraqlanırlar. Belə deyək, keçmiş sovet məkanı ölkələri çox maraqlanırlar bizim təcrübə ilə. Son bir il ərzində fəaliyyət göstərən həm agentliyin, həm bir saylı dost mərkəzinin fəaliyyət göstərdiyi müddətdə çoxlu miqdarda bizim qonaqlarımız olubdur dost mərkəzində. Müxtəlif ölkələrdə nümayəndələr gəlibdir, bizim təcrübə ilə yaxından tanış olublar və bizimlə müəyyən əməkdaşlıq etməkdə öz arzularını bildiriblər və hal-hazırda da müəyyən əməkdaşlıq, müəyyən əlaqələr mövcuddur, yəni bu davam etdirilir. Və təbii ki, bunun unikallığı, bunun ən əsas bir sosial sahədə bütün xidmətlərin bir yerdə cəmləşməsi ən çox maraqlandıran, bunları təcrübədə maraqlandıran, biz bunu necə nail olmuşuq, biz bunları necə idarə edirik, biz bunları necə tənzimləyirik. Daha çox bu detallarında bunun bütün o təfərrüatları dayanır ki, onları maraqlandıran əsas məsələlər budur və bunu da tətbiq etmək istəyirlər. Təbii ki, bu təcrübənin götürülməsində maraqlıdırlar. Könüllərdən istərdim danışaq. Bilirik ki, Azərbaycan gəncləri hər zaman dövlət tərəfindən onlar üçün çox böyük imkanlar yaradılıb, onlar üçün böyük şərait yaradılıb. Onların təhsil almasında, onların fəal iştirak etməsində müəyyən işlərdə bilirik ki, hər zaman onlar üçün geniş fürsətlər yaradılıb və bundan öncə də asan könüllərini bilirik ki, qeyd edək ki, onlar fəaliyyətə başlamışdı. İndi hazırda dost könüllər də fəaliyyətə başlayıb və onların da sayı durmadan artır, artıq böyüyür və bu haqda da danışardıq. Düz buyurursunuz. İlk öncə qeyd edeyim ki, bu il Cənab Prezident tərəfindən könüllər ili olaraq elan edilmişdir. Və o da onu bildirir ki, yəni bizim bu müasir cəmiyyətdə, müasir Azərbaycanın inkişaf mərhələsində könüllülərə, gənclərə böyük dövlət tərəfindən verilən önəm bildirir, göstərir. Bizdə də bizim gənc könüllər proqramımız var, dost könüllər proqramımız var. Bu proqrama bugünə kimi 13 min yəni könüllü olmaq istəyən müraciət edibdir. Hal-hazırda 300-ə yaxın könüllü bu proqramda artıq iştirak edibdir
Və bu dayanmadan proqram inkişaf edir. Və eyni zamanda bizdə gənclərlə bağlı, yəni biz yaşlı nəsildən olan nümayəndələrinin də təcrübəsindən istifadə edirik. Bizdə Gümüşü Dost proqramı mövcuddur. Onları da cəlb edirik, təcrübəsinə istifadə edirik, yararlanırıq. Bizim könüllərimiz çox aktiv iştirak edirlər dostun fəaliyyətində. Xüsusən də mən qeyd etmək istəyirəm ki, bu ölkədə mövcud olan koronavirusla bağlı karantin dövründə bizim könüllər 65 yaşdan yuxarı vətəndaşlara sosial yardım, sosial xidmətlərin göstərilməsində yaxından iştirak ediblər. Bizim könüllülər, yəni əsasən gənclərdir, tələbələrdir, həyata təzə addım atan gənclərimizdir. Əslində elə doğrudur ki, çünki bu zaman gənclərə düzgün istiqamət vermək lazımdır. Bu da dövlət tərəfindən çox gözəl bir addım atılır ki, gənclərimizi düzgün istiqamətə yönləndirilir və bunlar dost mərkəzlərində artıq öz təcrübələrini belə deyək də, daha da artırırlar və nəyəsə nail olmağa çalışırlar. Bəli, ilk ürünümüzdə gənclər öz bacarıqlarını, biliklərini sınamaq, onları göstərmək üçün bir fürsət əldə edirlər və ən bacarıqlı, ən belə deyək, bilikli və ən istedadlı, ən perspektivli gənclər təbii ki, sonradan dost işinə, dostun işinə, işçi kimi, əməkdaş kimi cəlb olunurlar. Dostun Bu da çox gözəl bir fürsətdir onlar üçün. Gələcəkdə deyək ki, bugün əgər onlar təcrübə keçirlərsə, könüllü kimi fəaliyyət göstərirlərsə, gələcəkdə bir iş yeri əldə etmiş olurlar. Və ümumilikdə bilirik ki, dost mərkəzlərinin açılışı yeni iş yerlərinin yaradılması deməkdir. Bu haqda da danışalım. Ən azından, yəni bilavasitə iş yeri əldə etməsələr də, siz bilirsiniz ki, gənc mütəxəssis üçün ilk təcrübə böyük əhəmiyyət daşıyır. Ən azından onlar öz referenslərində, öz CV-lərində, yəni ilk belə təcrübə keçdikləri yer kimi dost mərkəzlərini qeyd etməklə müəyyən bir müsbət karyeralarında ilk addım atmış olurlar. Təbii, bizdə deməli, hər yeni dost mərkəzi yeni iş yerləri deməkdir, yeni imkanlar deməkdir. Dediyimiz kimi, artıq bir neçə gün bundan əvvəl sayılı dost mərkəzimiz açıldı və artıq orada 130 nəfər yaxın iş yeri, yeni iş yeri açıldı və dediyimiz kimi 31 mərkəzin açılması planlaşdırır ümumilikdə və bu da ölkə miqyasda, yəni kifayət qədər böyük bir iş yerlərinin açılması perspektividir yaxın illərdə. Yenə də bu bir sınaq, yenə də bu bir öz bilik bacarıqlarını göstərmək üçün bir platformadır gənclər üçün. Biz qeyd etdik ki, həqiqətən sosial sahədə dost mərkəzlərinin açılması, yaradılması çox böyük bir uğurdur. Çünki biz bilirik ki, ümumiyyətlə indiyənə qədər 80 mindən çox vətəndaşımıza, ailələrə ünvanlı sosial yardımlar da göstərilib və bu dost mərkəzləri vasitəsilə sosial sahədə müraciətləri də onların şəffaf şəkildə işıqlandırılacaq. Gələcəkdə dost mərkəzlərinin hansı planları var, hansı yeniliklər olacaq vətəndaşlarımızın nəzərinə çatdıraq? Yeniliklər bizdə daim yeniliklər olur. Yəni, biz dayanmadan yeniləşdiririk. Biz əsasən işləyirik xidmətlərimizin üzərində, mövcud xidmətlərin təkmilləşdirilməsi üzərində. Vətəndaşlar arasında bizdə daim müxtəlif sorğular keçirilir. Biz vətəndaşlarla bağlı bizim işimizə qarşı olan məmnunluğuna çox həssas yanaşırıq. Vətəndaşların rəyləri toplanılır, təhlil edilir və həmin rəylər əsasında həmin xidmətlər təkmilləşdirilir, müəyyən təkmilləşdirici təkliflər verilir və bildiyiniz kimi bu yaxınlarda elə ünvanlı sosial yardımın şərtlərinin təkmilləşdirilməsi, rahatlaşdırılması ilə bağlı müəyyən təkliflər paketi hazırlanır və qəbul gözlənilir. Bu özü də bir xidmətlərin belə deyək inkişaf etdirilməsi deməkdir. Eyni zamanda da daha çox verilir xidmətlərin elektronlaşmasına ki, onların əldə edilməsi rahat olsun. Vətəndaşdan yəni fiziki olaraq gəlib
bu xidməti tələb etməyə imkan ver, tələb olunmasın. Proaktivləşməyə doğru geçsin xidmətlər. Yəni vətəndaşın əgər hər hansı bir müavinatın və ya bir pensiyanın və yaxud hər hansı bir xidmətin almaq üçün hüququ yaranırsa, həmin bu xidmət ona avtomatik olaraq təyin edilsin. Yəni heç bir vətəndaşdan sənəd və yaxud da ki müraciət tələb edilmədən. Bu istiqamətdə işlər gedir, bu istiqamətdə inkişaf gedir və xidmətlər bu istiqamətində inkişaf edir. Eyni zamanda biz öz işçilərimiz, əməkdaşlarımızın peşəkarlığının qaldırılması sahəsində də işlər görürük. Onlar üçün müxtəlif təlimlər keçirilir, onlar üçün müxtəlif proqramlar hazırlanır. Biz bilirik ki, DOST mərkəzi hələ yeni fəaliyyətə başlayır. Demək olar ki, bir il Bəli. Artıq, bir ildir. 9 mayda bir il tamam oldu, bir saylı mərkəzi açılmasını. Lap gözəl. Çevrilib bu bir ilə nəzər salanda DOST mərkəzinin fəaliyyətində hansı uğurlar qeyd etmək olar? Ümumiyyətlə, hansı nailiyyətləri qeyd etmək olar? Hələ bir il məsələsinə toxunanda təsadüf elə gətirdi ki, 9 may ərəfəsində biz 100 mininci vətəndaşımıza xidmət göstərdik. Artıq 100 mininci vətəndaşı xidmət etdiyimizi qeyd etdik. Eyni zamanda, yəni bu quru statistikadır, bu bir rəqəm olsa da, amma bunun arxasında 100 min müraciət, 100 min insanın hər hansı bir çağrısı, hər hansı bir zəruri olan bir məsələsinin həlli deməkdir. Bunu da biz öz uğurumuz hesab eləyirik növbədə. Eyni zamanda mən çağrı mərkəzini 142-ni də qeyd eləmək istəyən fəaliyyətin. Yenə də son bir il ərzində 550 mindən artıq vətəndaş müraciətinə cavablandırılıbdır. Elə onu götürsək, bu ilin may ayının bu günə kimi 370 min vətəndaşın sorğusuna heç də balaca rəqəm deyil. Sorğusuna cavablandırılıbdır mərkəz tərəfindən. Və bunlar hamısı bizim uğurlarımızdır. Təbii ki, bunlar öndə olan uğurlardır, belə rəqəmlərdə olan uğurlardır. Amma əslində rəqəmlərdə olmayan, kəmiyyət kəsb etməyən, əsasən keyfiyyət uğurlarımız da çoxdur bizim. Xidmətlərimizin, göstərdiyimiz xidmətin yeni bir səviyyəyə qaldırılması, vətəndaşla ünsiyyətin yeni səviyyəyə qaldırılması, vətəndaşa münasibətin yeni səviyyəyə qaldırılması. Budur bizim əsas istədiyimiz, buna biz gedirik və bunun üzərində çalışırıq. Biz adda dost yox, həqiqətən də bizim mərkəzlərə gələn hər bir vətəndaşa dost olmağa çalışırıq. Onlara münasibətdə, onlara elə xidmətlər göstərmək istəyirik ki, əsl dostcasına bizi qəbul eləsinlər və bunun üzərində də istəyirik, çalışırıq. Və qeyd edeyim ki, bu bir il ərzində aparılan monitorinqlərin nəticəsində bizim vətəndaş məmunluğu bizdə 96% təşkil edibdir. İndi bir neçə monitoring bizdə keçirilir. Sırf alətlər çoxdur, monitoring alətləri. Bunların hamısını biz ümumiləşdirərək bizim son bir il fəaliyyətimizin ümumi məmunluq əmsalı 96% təşkil etmişdir. Bu da bizi sevindirir, amma yenə də bizə irəliyə getmək, daha da inkişaf etmək bu göstəriciləri nəinki kəmiyyət nöqtəyi nəzərdən, keyfiyyət nöqtəyi nəzərdən də dediyim kimi yeni səviyyəyə qaldırmaq, üzərində işləmək, hələ işlər kifayət qədər var və işləyirik də, işləyəcəyik də bu sahədə. Uğurlar sizə arzu edirik, təşəkkür edirik gəldiyiniz üçün. Düşünürük ki, həqiqətən necə ki, ölkə başçısı hər bir vətəndaşın dostu olub və DOST mərkəzləri də adı üzərində həqiqətən dostluğunu vətəndaşlara sübut etdi bu birlərinə və etdirəcək. Uğurlarınız bol olsun, təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm, sağ olun. Biz ayrılan vaxt sona çatdı, görüşənə dək sağ olun.